Salam dostlar, bugün sevincliyəm, istədim bu sevincimi sizinlə bölüşüm. Sevinci bölüşəndə çoxalır, qəmi bölüşəndə azalır. Dostlar, zaman mən də öz canlı yayımlarım olsun, TikTok üzərindən ya Instagram sosial şəbəkəsində bildirirdim ki, bu qeyri-peşəkar müğənniləri efirə buraxaraq incəsənətimiz məhv olur. Şükürlər olsun ki, nəhayət aidiyyatı qurumlar tərəfindən bu cür qeyri-peşəkar küçə müğənniləri rədd oldular. Və onlar nə əxlaqları ilə, nə ifaları ilə heç bir yerdən qalxan gəncə örnək ola bilməzdilər. Buna görə mən bir ziyalı xanım kimi, peşəkar musiqiçi kimi, ali təhsilli biologiya kimya müəlliməsi kimi aidiyyatı qurumlara özlərinin təşəkkürümü bildirirəm. Həm öz adımdan, həm milyon yarımlıq izləyicilərim adından. Təşəkkür edirik. Və dostlar, nəzərinizə çatdırıram ki, ola bilər yerdən qalxan nəsil belə bir komment yazar ki, sən nə oxuyursan? İndi deyəcəm, mən nə oxumuşam? Dövlət televiziyasında, ictimai televiziyada, bax, biz belə əsərlər oxuyurduq. Tofiq Quliyev bəstəsi, Eldar Mansurov bəstələri, Rauf Hacıyev, Emin Sabitoğlu bəstələri biz oxuyub düşünürdük ki, hələ ölənə qədər də öyrənsək yenə də azdır. Biz özümüzə müğənni deyə bilmirdik. Amma bu yerdən qalxanları qeyri-peşəkar aparıcılar efirlərə çıxardaraq cəmiyyəti, insanları çaşdırdılar ki, bax bunlar da müğənnidir. Bunlar nə oxuyurdu? Gecələri çayxanə, gündüzü meyxanə və bugün onları hardan gəlmişdilər? Çayxanalərdən, meyxanələrdən. Hardan gəlmişdilər, orada yola salındılar. Qeyri-peşəkar aparıcı olmaq olmaz. Qeyri-peşəkar aparıcı olanda, müğənniciklərə müğənni deyib cəmiyyəti çaşdıranda, o zaman incəsənətimizdə bax belə dəyərsiz mahnılar, ayaq tutur, yeriyir. Qeyri-peşəkar həkim olmaq olmaz. Ona görə ki, xəstənin həyatı söz konusu. Amma qeyri-peşəkar dəllək olmaq olar. Saçdır. Əyri kəsərsən, o deyirlər, dəlləkliyi mənim başımda öyrənirsən. Gələn dəfə öyrənərsən. Yəni bunun nəyəsə ziyanı yoxdur. Amma qeyri-peşəkar aparıcı mənəviyyatı, mədəniyyəti korluyur. Ona görə də mən düşünürəm ki, bizim efirlərdə peşəkar aparıcılara çox ehtiyacımız var. Çoxdur. Nümunəvi aparıcılarımız da çoxdur. Hamısına eşq olsun. Dostlar, bu qeyri-peşəkar aparıcıların səyi nəticəsində bu gün şou biznesdə o qədər məhkəmə predmetləri yaranıb ki, məhkəmələrdə şou biznes nümayəndələrinin biri-biri ilə mübahisəli məhkəmə məsələləri doludur. Bunların hamısının səbəbkarı bu tipli qeyri-peşəkar aparıcılar və o cür verilişlərdir. Əziz izləyicilər, bəs mən sizə deyəndə ki, bunlar müğənni deyil, övladınızın müqəddəs gününə, ömürdə bir dəfə olan müqəddəs gününə o qədər xərc çəkirsiniz, sənəti olan müğənnini dəvət edin. Hələ digər məsələləri kənara qoyuram, o məsələlərə toxunmayacağım bugün. Məni bəziləri qınayırdı ki, nə olub filan kəs, indi siz gördünüz ki, mən qalib gəldim. Mən deyəndə ki, onların sənəti yoxdur, onlar oxuyan deyil. Onlar fonoqramlarla, səs gücləndirici aparat vasitəsilə, aranjmanların hesabına sizin qulağınıza nələrsə xoş gəlib də onları müğənni kimi qəbul edə bilərsiniz. Siz gördünüzmü ki, onlar artıq efirə buraxılmır, bu da demək ki, onlar müğənni deyil. Tak ki, indiyə qədər onları müğənni kimi dəvət edən insanların mayası batdı. O toyları təzdən eləmək lazımdır və peşəkar oxuyanlara həvalə etmək lazımdır. Məsələn, Gülyanaq Gülyaz bacıları Elnarə Abdullayeva, Kamilə Nəbiyeva, Rəvanə xanımlar, Səbinə Ərəbli, kimləri deyim, çoxdur, o qədər də əxlaqlı və dəyərli sənəti olan peşəkar müğənnilərimiz. Çağırın, o cür müğənnilərə mənə də sağ ol deyin, o pulu yerdən yığmırsınız. Dostlar, mən bunları zaman dilə gətirib bildirdikcə ki, bunlar müğənni deyil. Bunların bəziləri tez üst tutur məhkəməyə, məhkəməyə şikayət edir və bildirir ki, bizə şər böhtan atılır. İndi bugün gördünüzmü ki, mən şər böhtan atmamışam, mən faktı dilə gətirmişəm. Sizi efirə buraxmırlar. Tək oxuya bilmədiyinizə görə deyil, həm də əxlaqsız olduğunuza görə buraxmırlar. Bunu biləsiniz. Əxlaqsız ev yıxan ailə dağdan bic doğan. Bax, bu səbəblərə görə
buraxılmırsınız. Yoxsa ki repertuardır, dəyişərsiniz, gedərsiniz, yaxşı repertuarı oxuyarsınız, əgər oxuya bilirsinizsə, çəki düzən verə bilərsiniz, amma əxlaqınız yerində olmadığı üçün sizi efirə buraxmırlar. Bax, bununla da mən isbat etdim ki, mən haqlıyam.